biznes dizaynı, liderliyin inkişafı, performans və mükafatlandırma sistemləri də daxil olmaqla təşkilati təşəbbüslərin dəstəyi ilə iş əlaqələrinin inkişafında əsas rol oynayırlar. Sərpide araşdırması xətti menecerlər üçün çalışanlarının sağlamlığını, rifahını və əməkdaşlıq əlaqələrini dəstəkləmək üçün 5 əsas davranış sahəsi müəyyənləşdirir. Burada əhatə olunan hər bir davranış sahəsi sağlam bir komanda yaradılmasına kömək edir. Müxtəlif situasiyalarda pozitiv və minnətdar olmaq, qarşılıqlı münasibətlərdə optimist bir yanaşmaq, faydasız qınaq və tənqiddən qaçınmaq başlıca davranış özəlliklərinədir. Bölmə rəhbərləri komandasındakı hər kəsə hörmətlə yanaşmalı, ayrı-seçkiliyə yol verməməli, iş prosesində daim şöbə üzvləri ilə məsləhətləşməli və digər bütün perspektivlərə açıq olmalıdır. Təzyiqləri, emosiyaları, son zaman tarixi məsələlərini idarə edə bilməli və iş prosesində daim özünə inamlı və güvənli bir şəkildə işi təşkil etməlidir. Davranışınız mehriban, minnətdar, pozitiv və tutarlı olduqda, təzyiq altında özünüzü və emosiyalarınızı tənzimləyə bilsəniz, komandanızın da stres alma ehtimalı azdır. Belə olduqda komanda daha çox inamla və səylə işə yanaşacaq və nəticə daha tezliklə əldə olunacaqdır. Əməkdaş özünü psixoloji təhlükəsizlikdə hiss etdiyi zaman, yəni etdiyi səhvə görə sərt tənqid və münasibət hiss etmədikdə, öz narahatlıqlarını, düşüncələrini və suallarını rahat və sərbəst bir şəkildə dilə gətirə biləcəyini düşünür. Tədqiqatlar da göstərir ki, psixoloji təhlükəsizliyin öyrənmə və performans üçün böyük faydaları vardır. Xətti menecerlər qərarlı, ədalətli və mehriban bir yanaşma nümayiş etdirərək işin təşkilini qərəzsiz, dürüst və əmin formada qurmalıdır. Xətti menecerlər tərəfindən münaqişələrin dərul olması mərhələsi uğurla aparılmalıdır. İşçilərin münaqişələri, problemləri ilə erkən və effektiv bir şəkildə məşğul olmaq və xüsusən bu mərhələdə individual söhbətlər aparmaq sağlam əlaqələrin qurulmasında gərəklidir. Şöbədə tapşırıqların və iş bölgüsünün tənzimlənməsi və icra tələbi şöbə rəisi tərəfindən müəyyənləşdiyi üçün çox zaman xətti menecerlər tərəfindən işçiyə lazımi dəstəyin göstərilməməsi, iş məkanında zehni sağlamlıq problemlərinin yaranmasında və xəstəlik vərəqəsi üçün müraciət edib işə davamiyyətsizlik göstərməsində mərkəzi rol oynayır. Dəstəyiniz işçilərin iş məkanında zehni və fiziki sağlamlıq problemlərini idarə etməsinə kömək etmək üçün vacibdir. Münaqişəni idarə edə bilmək qabiliyyətiniz vacibdir. Əməkdaşlara aydınlıq, rəhbərlik və tövsiyələr verməklə zəif performansının qarşısını alma və idarə edə bilərsiniz. Münaqişə və problemlərlə məşğul olmağı yaxşı bacarsanız, komandanızda yaranacaq ziddiyyətlərin qarşısını almaq və bu vəziyyətlərin daha da böyüməməsi və daha problemli hala gəlməməsi üçün atacağınız addımlar daha uğurlu olacaqdır. Özünüzün və işçilərinizin rollarını başa düşdüyünüzü nümayiş etdirmək, gözləntiləri aydınlaşdırmaq, işçilərə zaman ayıraraq onları dinləmək və işin icra prosesində onlara rəhbərlik edib tövsiyə və aydın rəy verə bilmək digər vacib keyfiyyətlərdən sayılır. İşçiləri tapşırıqları və icra mərhələsini necə təşkil edəcəkləri ilə bağlı istiqamətləndirib gözləntilərə aydınlıq gətirdiyiniz zaman zəif performans göstərmələri ehtimalı daha azdır. Problemin həlli üçün məsuliyyət daşımaq və komandanı uğursuzluğa görə günahlandırmadan edilən səhvlər üzərində birlikdə çalışmaq gərəklidir. İşçilərə empati və qayğı göstərmək, onlarla fərdi olaraq maraqlanmaq, mehriban və ünsiyyətçil bir şəkildə qarşılıqlı əlaqələr qurmaq, komanda idarə etmə bacarıqlarınızın əhatəli olmasından xəbər verir. Xırda problemlərdə və anlaşılmazlıqlarda münasibətdə sərt divarlar hörmək əvəzinə problemi həll etmək, keçmişdə qalmayıb işin təşkilinə davam etmək niyyəti şöbə əməkdaşları tərəfindən də alqışlanılacaqdır. Və onlar da öz növbəsində belə halların təkrarlanmaması üçün səylə çalışacaqdır.
Rəhbərin işçilərə bu cür münasibətdə yanaşması eyni zamanda şöbə daxilində olan işçilərin də bir-biri ilə arasında güclü əməkdaşlıq əlaqələri yaratmasına sövq edir. Komandanızla aranızda olan yaxşı güvənən münasibətlər işinizdə və həyatınızda qarşınıza çıxan çətinliklərdə komandanın da sizin yanınızda olub sizə dəstək olacağını ifadə edir. İşçilərin karyera inkişafını müzakirə etmək üçün onlara zaman ayıraraq inkişafa fəal dəstək vermək, fürsətlər təklif etmək və gələcək fəaliyyət planları, idealları dinləmək və bu yolda onlara göstərəcəyiniz diqqət, motivasiya işçiləriniz tərəfindən yüksək dəyərləndiriləcəkdir. Öz vəzifə mövqeyini itirmək qorxusu ilə işçinin inkişafına biganə qalan və hətta inkişafı əngəlləyən davranışlar qəbul edilməz və yanlışdır. Etibar uğurlu liderliyin əsas tərkib hissəsidir və etibarlı liderlər təşkilatın dəyərlərinin qoruyucusudur. Şöbə rəisinin davranışı əməkdaşların da bir-biri ilə arasında olan münasibətlərə təsir edir. Əgər rəhbər komandasında hər zaman birlik olmağa dəstəkləyirsə, əməkdaşlar da bu yanaşmaya uyğun formada davranacaqlar. Rəhbər səmimi, qəbul edən, anlaşıqlı bir mövqedə durarsa, əməkdaşlar da eyni bir münasibəti göstərəcəklər. Ümumiyyətlə, işçi-rəhbər münasibətində qarşılıqlı səmimiyyət, güvən və inam olduğu zaman görülən iş daha keyfiyyətli alınır. Və hər qazanılan uğurlu işin arxasında komanda əməyinin olduğunu anlayıb, bunu dəyərləndirmək və komandaya nailiyyət üçün təşəkkür etmək işçiləri növbəti mərhələdə daha da motiv edəcəkdir.